Müştəriler yanacaq doldurma məntəqəsində orada kassir kimi çalışan işçini döyüblər. RTV Türkiyə kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, hadisə İstanbulda baş verib. Belə ki, yanacaq doldurma məntəqəsində çalışan şəxs benzin doldurmaq üçün gələn iki müştəriyə avtomobilin nömrəsinin avtomobil tanıma sisteminə uyğun olmadığını söyləyib. Bu səbəbdən müştərilər əsəbləşib, hər iki müştəri avtomobildən düşərək işçini döyüblər. Hücuma məruz qalan kassir digər işçilərin köməkliyi ilə birtəhər canını qurtara bilib. Baş verənlər yanacaq doldurma məntəqəsinin təhlükəsizlik kameralarına düşüb.